Rəbbin kimdir? Yallah. Peyğəmbərimiz kimdir? Həmməd. İmamımız kimdir? Əli. Dinimiz nədir? İslam. Kitabımız nədir? Quran. Oldu. Zeynəb, neçə peyğəmbərimiz var? Zindət miyim? Neçə imamımız var? 12 dənə. Zeynəb, qeybdə olan imamımızın adı nədir? Qeybqala Məhdi, Məhdi ağanın adıdır. Oldu. Kərbalağına kimin başını kəsdilər? İmam Hüseyin. Kim qollarını kəsdilər? Həzrətin Abbasın. Kimin boğazından oxladılar? Gəsə! Kim? Kimin boğazından oxladılar? Ərəskəri. Zeynəb, Kərbalanı dünyaya kim tanıtdı? Zeynəb xanım. Zeynəb, neçə dənə böyük mələyimiz var? 4 dənə. Neçə dənə Ulilazım peyğəmbərimiz var? 5 dənə. Afərin sənə Zeynəb. Əhsən, əhsən, əhsən. Mən kiməm? Fizik gəncinizsiniz. O qədər.